Valideynler özlerine, evlatlarına, apalarda sərbəst səfərbərlik idarəsinə yola salındılar.
toy bayram kimi mesela. Biz baksak, bazı ülkelerde seferberlik eden oldu. İnsanlar kaçsınlar, analar orada feryat tut, koparırlar ki, evladımızı aparmayın. Ama biz hak yolunda mübarizə apardığımıza göre, öz torpalarımızı işğaldan azad etmek için seniz de gelirdik. Ve kısa bir müddet ərzində, 44 gün ərzində biz torpalarımızı işğaldan azad etdik. Ve ilk olarak 17 oktyabrda biz Cəbrayılı, sonra Füzulini, Zənginanı, Qubadını ve sonunda ise Şuşanı düşmənden azad etdik. Döyüş yoluyla. Sülh bəyannaməsi imzalandı 10 noyabrda. Sülh bəyannaməsinə əsasən Laçın, Kəlbəcər və Ağdam müharibə olmadan ərazilərin boşaldı, bizə verdilər. Müharibə etkisiz ötüşmədi və bu etki bizim üçünə yaxın şəhidimiz hesabına başa gəldi. Ama yani bizim bitmiş qürurumuzu qaytardı. Çünkü biz 30 il ərzində başı aşağı gəzirdik. Bizim qız gənlərini düşmən əsarətindəydi. Torpaqlarımızın 20% işğal olunmuşdu. Və bizim elə bir gənclik formalaşdırmışdır ki, 30 il ərzində. Düşmənə qarşı ölümə heç fikir vermədən gedirdi. Fikirləşdi, ata-anamı gözləyirdi, sevgilim gözləyirdi, gedirdi irəli. Torpaq olundu, döyüşürdülər. Və buna görə biz qələbə qazandı. Çünki vətənpərvərlik hissi olmasa döyüş aparmaq olmaz. Nə qədər yüksək texnologiya silah olsun, yenə döyüş aparmaq olmaz. Və sevindiniz oldu ki, bu 44 gün ərzində bizim ordudan bir nəfər də olsun fərarı olmadı. Amma düşmən ordusundan 10 minlərlə fərarı oldu. Və bu qələbə nəticəsində, 44 günlük müharibə nəticəsində biz düşmən ordusunu darmadağın etdik. Bütün ordu sıradan çıxdı onlar. Milyardlar var. Silah sursatı onların məhv oldu. Onların yarattığı mih məhv oldu. Yəni erməni qəhrəmanlıq mihidir məhv oldu. Onlar elə bir mih yaratmışlar ki, ermənilər qorxmaz millətdir, bizə heç nəsə edə bilməz. Amma biz bunu qısa bir müddət ərzində həmin dağıtdıq onu. Onlara qorxu hissi yaşatdıq. Bizim xüsus tərəfli qüvvələrin bir görüş yolu oldu. Yəni xüsus tərəfli qüvvələr irəli getdikcə 4-5 kənd irəli bütün hamısı boşalırdı ermənilər, qaçırdılar. Qorxu hissi yaranmışdılar, xof yaranmışdı. Biz onlara çox borcluyuz. Eyni zamanda bütün şəhidlərimizi borcluyuz ki, vətən iştirakçılarının xaricilərimizi borcluyuz ki, bu bizi hissə yaşatdılar, başımızı biş gəzə bilirik. Azərbaycanın ərazi bütövlüyü bərpa oldu. Xocalı, Xan kəndi, Xocadan, Şuşanın 32 kəndi düzdür. Bu dəqiqə Rus hökmranlarındadır. Amma qısa bir zaman, yəni 5-20 il qabrı əsasən hökmranlar orada vəziyyət sakitləşəcək ki, bizi nəzarətimizə keçəcək. Sülh bəyannaməsinə ermənilər yenə əməl etmirlər. Onlara da bəyannamətini deyil olunmuşdu ki, ermənilər qeyri şərtsiz olaraq öz qoşunları geri çəkirlər. Bizim Qarabağ İqtisadi rayon ərazisindən Zəngəzur dəhlizini verirlər, bizim torpaqlarımızı tanıyırlar, sərhədlərimizi tanıyırlar. Amma onlar yenə xaincəsini davrandırlar, buna qarşı yenə əməliyyatlar yerinə yetirdilər. Öz ərazimizdən bizə qarşı hücumlar oldu. Və qısa bir zamanda biz bunun qarşısını aldıq. Qisas əməliyyatı keçirərək Qarabağda yerləşən erməni hərbi hissəsini məhv etdi. Bostanın yerinə götürdü, Fərov kəndini götürdü və digər müsəlimlərə ələ keçirdi. Sonradan yenə düşmən dəmir yumruq başından çəkilən kimi yenə istədilər ki, biz irəli gedə bilərik. 12-14 sentyabrda bizə qarşı geniş miqyaslı təxribatlara verdilər. Nəticədə 77 şəhid verdi. 7-8 saat çəkən döyüşdə biz 74 düşmən mövqeyini ələ keçirdik, 10 kvadrat kilometrlərdə düşmən ərazisində ilərlədik. Hansı kəmin ərazilər bizim ərazilərdir. Ermənistanın yarandığı torpaq Azərbaycan tarixi torpaqlarıdır. Biz öz torpaqlarımıza, tarixi torpaqlarımıza getdik. Çünki bizim aramızda, Ermənistan dövləti ilə bizim aramızda sülh müqaviləsi yoxdur. Biz qarşılıqlı olaraq öz dövlət sərhədlərimizi tanımadık. Buna görə biz irəli getdik, Sovet dövründən olan xəritədə göstərmiş ərazilərdə mövqelərimizi qurduq. Çünki 30 il ərzində Ermənistan dövlət sərhədimiz formalaşmamışdı, onlar xətti irəli çəkmişdilər. Hansı ki onların qapandı dikdikləri aeroport bizim əraziyə düşür. Onların çəkdikləri magistral yolun bizim ərazilərimizə düşür. Elə fikirləşirdilər ki, 30 il davam edən əsarət uzun ömürlü olacaq, onlar öz dövlətləri yaradacaqlar burada. Amma İndiki şəraitdə həmin ərazilər bizə məxsusdur və dövlət sərhədində bizi xəritədə biz tərəfdən tanınır və qısa bir müddət ərzində biz Zəngəzur dəhlizini qaçaq və sərhədlərimizi tanıtdıracaq. Yəni, hər biriniz fəxr etməlisiniz ki, siz belə bir dönəmdə yaşamısınız. Yəni, bu qələbəni görmüsünüz.
fəxrlə gələcəkdə danışa bilərsin. Yəni bizim Azərbaycan milləti qəhrəmandır. Qəhrəman millətdir, biz qəhrəman millətin nümayəndələri olmalıyıq, fəxr etməliyik. Erməni isə mənfur, şərəfsiz bir millətdir. Verdiyi sözün heç vaxt dayanmır. Ancaq biz müharibə ərzində, 44 gün müharibə ərzində erməni tərəfi məlumat vermədi ki, onların biz mülkə əhalisini öldürmüşük. Belə bir hadisə baş vermədi. Amma onlar xaincəsində gecə vaxtı Gəncə şəhərinə, Tərtərə, Bərdəyə, Diz əhaliyə ateş açaraq bizim onlarla vətəndaşımızı şəhid etdilər evində o qadın, qızı, uşağı. Amma biz heç bir əməliyyatda erməni mülkəsini öldürməmişik, heç bir əməliyyatda. Yüksək dəyərli silahlarla ancaq erməni hərbi forması geyinmiş şəxslərə onların texnikasını məhv etmişik. Və gələcəkdə deyən ki, belə olacaq, ermənilər bizimlə sülh bağlamağa borclu dövlət. Çünki biz qalib dövlətik, qalib dövlətə sözü keçməliyik. Erməni kimi bir dövlət bu şərti yerini yetirmək istəmir. Daha biz onu məcbur edəcəyik ki, o noya burada çəkilən bəyanlamaya əməl etsin. Yəni, buna heç bir şübhəniz olmasın. Bu gələcəkdə Azərbaycan ərazilik tövbəyə kimi olaraq, biz Xocalı bizimdir, Xan kəndi bizimdir suallarını eşitəcəyik yaxın zamanlarda. Sağ olun. Bilərsiniz ki, İkinci Qarabağ müharibəsində nələr baş vermiş? İkinci Qarabağ müharibəsində biz nələr etdirdik? Və həmin dövrdə bu bizim xalqımıza, millətimizə necə təsir göstərir? Azərbaycan xalqının bu iki müharibə yaşadıqları bəlkə də heç bir dəftərə kitaba sığacaq bir şey deyil. Xüsusən İkinci Qarabağ müharibəsində olan vəhşiliklər mən sizə deyim ki, dilə gətiriləcək bir vəziyyət deyil. Əgər mən sizinlə belə bir paylaşım etmək istəyirəm. Babanız ayrım faciəsindən danışmaq istəyirsiniz. O hadisə baxın. Özünüz də görürsünüz ıslah faciəsi ilə. 24 1990-cı ilə başlamış bu hadisə. Təsəvvürlə Qarabağ müharibəsi başlandı. Bizim qədər aralarımız gedir. Babanız ayrım faciəsi bizim Qazaq rayonunda başlamış bu hadisədir. Təsəvvürlə biz bu hadisədir. Bu qədər bir dəqiq yaşayınlar. Burada bir cöldür. Mən bir cöldür. Tam olaraq sizinlə paylaşmaq istəmədim. Çünki həyat edək insanlar baxıb, bu hadisədir. O gün bir dəqiqə şirk baxıldı, dəhşət baxıldı. Təsəvvür edin ki, ailələri, samantaları, sərəsində yuvarla, dinidir, samantası bozulub yandırılır. Və hətta burada hamilə bir qadının belə bəxtindən görməsini çıxarılıb, onu dəhşətə yəni müharibə dönəmdir. Müharibə dönəm olmayan bir dönəmdə belə bir rəşid ödülmüşdür. Bu ilə qalışmış. Təsəvvür edin ki, 92-ci il Xocalı var. Xocalı faciəsini tam qəsir deyək ki, Hitlerin dünyada aparlığı müharibəyə baxsa, bu hendal ölüm şərqəsində baxsa, insanların diridir yandırılmasını görsə, onu deyə bilirik. Amma artıq 20-ci əsrin sonlarında belə bir dəhşətin edilməsi erməni xalqı Azərbaycan xalqını yaşdırılmışdır. Azərbaycan körpələrin diridir öldürülməsi, Azərbaycan körpələrin dərisinin soyulması. Öncəsi nədir? Bu Azərbaycan xalqı edilmiş bir şeydir. Və biz buna illərlə dövdük, illərlə buna tab gətirdik. Belə deyək də, bəzi ölkələrə də belə deyək, müharibəni yazılmayan qanunları var, hər bir ölkədə var. Məsələn, deyilər ki, bəli, müharibət isə hər şey ola bilər. Amma bu səbəblə, bu dəhşətli olmaz, qeyri-mümkün ola bir şeydir. Təsəvvür edin ki, ermənilərdən biri yazır, həmin şəxs deyir ki, biz erməni körpəsinin bədəni, dərsini soyulub, 13 yaşında uşaqlarım və deyir, mən dözüldüm ki, bunun o neçə sahada, yəni neçə dəqiqəyə can verəcək. Təsəvvür bu da içində nifrət kim var ki, bu köpəni dərsin dediği soru və gözlük bölümün içində gələcəkdir. Bunu Azərbaycan xalqı yaşadı. Ananın yanında gözünün qabağında onun köpəsini öldürür. Təsəvvür bu dəhşətlərdir. Və bunda nə var? Şöyle, Bahanız ayrım faciəsindən öncə sonra Azərbaycanda baş verən Ağdaban faciəsini sizə göstərmək istəyirəm. Xocalı faciəsini dedim, Ağdaban faciəsi, Başlıbəy faciəsi, uşaqlar, görürsünüz mü? Azərbaycana başlamış hadisələrdir. Baxın, 1992-ci ildə, 92-ci ildə 8 aprel tarixində hələ ki, Kəlbəcər, bizlərdir Kəlbəcər 93-cü ildə Azərbaycandan işğal olunub, yəni Azərbaycandan alınıb. Amma Ağdabanda edilən vəhşiliklər, təsəvvür edin, Dədək Şəmşirin nəslindən olan insanlara divan tutulmuşdur. Onların körpələri diri-diri yandırılmışdır. Təsəvvür minlər edilən insanları orada dəmir kurbaların içində yuvarda ağızlarını qalaylayıb, olmaz onu yandırılır. Belə bir vəhşilik yaşatılmış Ağdabanda. Minlər Azərbaycan əhalisində divan tutulmuşdur. Bundan əlavə isə Başlıbəy faciəsi. Başlıbəy faciəsi Kəlbəcərin işğalından sonra olmuşdur məsələn uşaqlar. Təsəvvür edin ki, Başlıbəy hadisəsi 1993-cü 18 aprel tarixində başlanmışdır. Başlıbəydən olmuşdur. Təsəvvür edin ki, bir soydaşlarımız da
daha dəqiqsə 62 soydaşımız erməninin nəzarətli qurtula bilir, davara, bütün davara sığınırlar. Təsəllüm, bir neçə gün onlar mühasirədə qala bilirlər. Yəni, düşmələrdə keçirirlər. Amma demək olar ki, 13 gün mühasirədən sonra onlara ələ keçirirlər. Ələ keçirdikdən sonra orada onlara divan tutulur, 27 nəfərdə elə yerindəcə dəxil yetirilir. Hüseyin Hüseyin adında bir şəxs diri-diri yandırılır. Qənaət Ağayev adında bir şəxsimiz ruhu xəstə idi. O da diri-diri yandırılır. Və daha sonra isə onların içərisindən qurtulmuş insanlar isə yenidən dağlara qaçaraq Daşkəsən vasitəsilə, yəni Daşkəsənə keçə bilirlər və onların içərisində bir nəfər şəxs, Ələsgər olsa, öz vətənini tərk etmiş və öz vətənində qalır. Və bu günə qədər də həmin şəxsimiz itkin sayılır. Yenə qədər ondan xəbər tanınmış. Görürsünüz uşaqlar, dediklərin hamısı, baxın, bağanız ayağının faciəsi olsun, xocalar faciəsi olsun, ağlarının faciəsi olsun, başlı bel faciəsi olsun. Bu birinci Qarabağ müharibəsində Azərbaycan xalqına edilmiş olan ən böyük vəhşiliklər. Xocalı dediyim kimi olan məsələlər, dünyada heç bir kitaba sığan məsələlər deyil. Bizim Xocalıda qızlarımızın, gəlinlərimizin namusu qurtarılır. Mən hər zaman deyirəm ki, Azərbaycan kişiləri uzun bir müddət bunu necə qəbul edirlər? Azərbaycan kişisi bir qızının, gəlininin namusuna toxunulmaq necə qəbul edirlər? Deyilər mi üstündən susur, deyilər mi ona göstərir? Yapaq yarəmdən kömək göstərir. Bəlkə dinç olar, bu münasibətləri zana salmasın. Amma həmin bir münasibət uzun müddət zana salınmaq. Və nəhayət ki, biz 2-ci Qarabağ müharibəsi ilə həmin o qız və gəlinlərimizin intiqamını aldıq. Mənə qədər intiqamını aldıq. Bizim qardaşlarımız şəhid olsunlar da, o qız gəlinlərimizin, ana bacılarımızın intiqamını almağı bacardılar. Bunu mən həqiqətən fəxrlə, qürurla deyirəm. İçində olan bu his və heç bir nəyinəsə əvəz ola bilməz. İzah edə bilmirəm mən bu fikirləri. Necə mənim o şəxslərə, şəhidlərimizə, necə müridlərimin sevgim və hörmətim var. Mən sizlərə deyə bilərəm ki, şəhid xəbəri gələndə 7 sentyabr olsun, 12 il olsun, 14 il farkında elə bildim ki, həmin insan mənim aləmdən bir şəhid olur. Fikirləşmirdim ki, Azərbaycanlıyam. Heç mənim elimdən, yəni bizim elimizdən idi, hamısının elindən getdi həmin şəhidlər. Fikirləşmir ki, bu mənim qardaşım deyir, bu mənim atam deyir, dayım deyir, əmin deyir, söhbəti yoxdur uşaqlar. Hamısı bizimdir, bizim ailəmizdəndir. Onlar bizim qardaşlarımızdır. Və biz Azərbaycanlılar hər zaman onları qürurla anmalıyıq, qürurla xatırlamalıyıq, unutmamalıyıq. Fəxri xiyabanımız var, özümə, şəhərdə fəxri xiyabanımız. Mən şu tərəflərin hər zaman deyirəm ki, vaxt aşırıq, vaxt aşırıqca mütləq fəxri xiyabanı deyək, şəhərlərimiz ziyarət edək. O deyətən oğullar bizi görür, o deyətən oğullar siz dinc yaşayasınız deyənə, siz bugün park arxasında rahat oturasınız deyənə, gözəl həyat qurasınız deyənə, bu əsrət şəhid, şəhid olunur. Onların anaları günahlar qalır. Nəyə görə? Bizlərə görə. Bizim daha yaşamağımıza görə, bizim adımızın təmizlənməyinə yorulmalıdır, bak təsəllim uşaqlar. Nə görə? Bunu unutmaq gelmiyor çünki. Söz, ikinci qarın onun hərbəsinin başlanması, ümumiyyətli sentab olması, amma biz 2020-ci il valinin təxribatları görürük. Söz, ondan əvvəl də təxribatlar var idi. Amma artıq 2020-ci ildə Qarabağa aid olan Tovuzda təsəllim Azərbaycan xalqını edilən vəhşiliyə gəlmişdir. Tovuzda dil və hali yapışıqlar. Və həmin anda 12 burada biz 3 sənə şəhid edirik, 3 qardaşımız şəhid edirik. Bunlar ki, Müqat Sadıqlıdır, Rəşad Məhmədovdur və Xeyran Qaşqanovdur. 3 qardaşımızı biz 12 ildə şəhid edirik. Və daha sonra həmin təxribatların qarşısını almasında Azərbaycanın əvvəlsiz oğullarından biri həmin ilə general-mayor Polat Həşmov, xüsusilə deyib məsələ uşaqlar. Polat Həşmov həqiqətən şəxsiyyət ilə, mənəviyyət ilə, nəinki həqiqətən gözəl bir insan idi, o əsgərlərin atası idi. Ona biz sadəcə general-mayor deyə bilməliyik. O, bizim əsgərlərimizin atası idi, arxa dayaqı idi. Polat Həşmov 14 yıl hadisələrdə şəhid edildi. Onunla bərabər İlqar Mirzə, İlqar Zeynalı, daha sonra Elçin Mustafazadə, Yaşar Babayev, Anar Novuzov kimi bizim qardaşlarımız məhz 14 yıl hadisələrində şəhid oldu. 14 yıl hadisələri Azərbaycan xalqında bir uyanış yaradır. Əgər bilmirəm, xatırlaya bilirsiniz, xatırlaya bilmirsiniz, mənim həmin günlər, həmin saatlar tam şəkildə gözümün qarşısındadır. Və deyə bilərəm ki, Azərbaycan xalqı küçələrə axışmışdır. Azərbaycan xalqı artıq dinc yolda yoxdur, müharibə yolu da vətənini azad etməyə çalışırdır. Bir gün baxırıq uşaqlar və yaxud deyim mənim dediyi kimi, bəzi dövlətlərdə artıq müharibə şəraiti var, amma insanlar ölkədən qaçırlar. Amma bizim qardaşlarımız, bizim oğullarımız könüllü olaraq hərbi səfərləri xərir olacaq, yəni hərbi komissarlıqların olacaq deyilər. Müharibəyə biz 44 gün vətən müharibəsində yalnız ilərik. Azərbaycan əskəri yalnız ilərik etmək fikirləşdir. Azərbaycan əskərinin yeri çəkilmək fikri yox idi, qaçan yox idi, fərari yox idi bizim uşaqlar. Onu hər zaman xatırlayın, bizdə fərari olmadı. İnsan ilərik edir.
əsr türkçülüyə yaraşan bir hərəkət idi. Azərbaycan xalqının əksəriyyəti 8 milyon əhalisi türkdür. Və sözü, təşkilimiz olan rəsmimiz, tatlımız, tavışımız, bu dinimiz, kanalımız, saflığımız, buduğumuz hamısı Azərbaycan istifasının vətənbaşlarıdır. Amma 8 milyon insan türkdür. Və türk xalqı hər zaman döyüşdəndir. Hər zaman döyüşə hazır. Olduq hər zaman onlarda da. Azərbaycan xalqında qurulub var. Qurulubla biz paylaşalım. Və biz bu gündə həmin oruqla yaşayalım. Tam olaraq topaqlarımıza azad etmək orada qalışır. Məsələn, son hadisələridir. 12-13 sentyabr hadisələri başlayırdı. 80-ə yaxın şəhidimiz var, şəhidimiz var, qədərəmiz var. Biz nə edirik burada? Yenə də biz düşmənə zərər vurmur. Bizim məqsəd düşmənə zərər vurmaq deyil. Bizim əvvəl, yəni 10 noyabr 2020-ci ilə imzalanmış bəyanata əməl etməkdir məqsədimiz. Biz bəyanata qol çəkmişik, ermənilər də qol çəkmişik. İndi həmin bəyanat həyata keçirilməlidir. Bəyanat həyata keçirilmədiyinə görə biz artıq irəliyə doğru getməliyik. Sözü, biz hər hansı bir yerin torpağa getməliyik. Torpaqda sanmamışıq, biz yüksəkliklərə azad etmişik. Biz həmin yüksəkliklər vasitəsilə artıq Ermənistana edən gələn yolları nəzarətdə saxlayırıq. Mən bəsəmdə Ermənistan deyən uşaqlar, belə deyək, içində o qədər ürəklə deyək, o qədər bu Ermənistandır, niyə görə, niyə görə? Çünki mənə gəlir, bizim Ali Başkanlığından İlham Əliyevin dediyi kimi, mən Qərbi Azərbaycandan danışıram, Dikəli Məsələ Üsqasına razı, Qərbi Azərbaycandan danışıram, mən Səngəzurdan danışıram, mən Dərələyizdən danışıram, mən Göyçədən danışıram, mən İrolandan danışıram. O Azərbaycanın xalqının torpaqları, heç vaxt dəyişilməyəcə xalqın torpaqları. Şovar, Azərbaycan xalq cümləti 1918-ci ilə 28 mədərdə yaradılar ki, bizim ümumi ərazimiz 114 min kvadrat kilometr ərazi. Məsələn, Zəngəzur məsələsi mübahisə edildi, Göyçə məsələsi mübahisə edildi, Qədər Dəzməliyyət məsələsi mübahisə edildi. Amma çox təəssüf ki, hal-hazırda bizim ümumi sənədlərimiz 86,6 min kvadrat kilometrdir. Amma Qarabağımız daxil olmaqla. Amma biz 13 sentyabrda verdiyimiz şəkildə, baxın, bu koridor məsələsidir. Biz koridoru əldə etmək üçün, vətənimizin, yəni xalqımızın rifahını daha da yaxşılaşdırmaq üçün bizim yadadaşlarımız şəhid olmuşdur. Həmin hadisələrdə. Söz yox, nə qədər şəhid versək belə, biz torpağımızı azad etmək arzusunda. Bizim igidimiz, bizim oğullarımız şəhid olmağa hazırlar, amma vətən azad görmək istəyirlər. Hürriyyət istəyirik biz, xalqımıza hürriyyət, torpağımıza hürriyyət istəyirik. Əli Bəy Hüseynzadənin güzəl bir fikri var uşaqlar, deyir ki, bizim xalqımızda hürriyyət olmalıdır. Hürriyyət heç nəyə əvəz olunur, hürriyyət heç nəyə əvəz etmək olmaz. Azadlığı, hürriyyəti biz qazanmalıyıq. Və biz Qarabağda hürriyyəti, azadlığı şəhidlərimizin qanı bahasına əldə edirik. Vaxt yox, qanı bahasına. Bir az diplomatik əlaqələrlə yox, diplomatik görüşlərlə bu həyata keçirməliyik. Kiməsə qaçaraq, hansı dövlətə müraciət edərək, yardım istəyərək, yox. Biz şəhidlərimizin qanına, Qarabağımızı azad etdik. Bizim Zəngilanımız, bizim Cəbrayılımız, bizim Bulatımız, bizim Füzulimiz tam qarab azaddır. Söz yox, bizim Şuşamızı da azad etmişik. Şuşanın azad olmamız bizim üçün çox önəmli bir məsələdir. Mənim sana deyirəm ki, Şuşa Azərbaycanın mədəniyyət işidir. Şuşa Qarabağın gözüdür. Hətta bizim Ali Başkomandanımız İlham Əliyev gözəl bir fikir vermiş ki, Qarabağsız Şuşa, Şuşasız Qarabağ yoxdur. Demək Qarabağ bizim üçün, Qarabağ, Şuşa bizim üçün çox önəmlidir, çox dəyərlidir. Bunu hər zaman yadınıza salıyır. Şuşanın alınması bizim zəfər tariximizdir. Bizim qəhrəmanımızın, bizim ölkəmizin zəfər tarixidir. Şuşanın alınması. Şuşanın alınması ilə Şuşalar fikirləşmir ki, fərdi texnikaların üstünlüyü ilə biz Şuşanı aldıq. Deyilə bir başqa. Biz Şuşanı fərdi texnikanın gücü ilə yox, biz Şuşanı Azərbaycan oğullarının gücü ilə, qonuqlarının gücü ilə aldıq. Əlmərfa döyüşlərlə aldıq. Təsəvvür edin, bunu təkcə biz demir, bunu erməni meydəsə deyir, bunu ne meydəsə deyir ki, Şuşada baş verən döyüşlər, Əlmərfa döyüşləri. Görün, Azərbaycan oğullarında Azərbaycan liderində necə qısa sistemi alınmışdır. Neyə görə? Neyə görə? Namuslarımızdır. Alınca sürgən ekmeklerimizdir. Ne üçün arkalarımızdır? Bunu her zaman Təsəvvür ki, 40 günlük vətən müharibəsindən, müharibənin başlamasından zəfər günümüzə qədər ermənilər nəyin ki, ön cəhbədə, hətta sivil vətəndaşların yaşadığı ərazilərdə belə təxribatlar törədirlər. Təsəvvür bizim Gəncəmizdə, bizim Bərdəmizdə, bizim Tərtərimizdə baş verən terror aktı var. Təsəvvür ki, hər adamda qəbul edən bir şey deyil. Təsəvvür ki, bu bombaların çox xəsiyyətli bombalardır uşaqlar. Hansı ki, bunlar beynəlxalq aləmdə istifadə olunmur, onlar istifadə qalxanmır. Yəni, Avropada və dünyada qalxanmırmış həmin vəziyyətli qurumlarda istifadə edilmişdir. Həm tərtərdə, həm gəncədə, həm də qəbul edilmişdir. Həmin o ikinci
Qarabağ müharibəsində ermənilərin yaşadığı üzrə, yaşadığı ərazilərdə hər hansı bir dramatik törətdikmi? Əsla törətdik. Bizim davamız insan davası deyil, bizim davamız insanları qurmaq deyil, insanları məhd etmək deyil. Bizim davamız torpağımızı azad etməkdir. Biz bu burada mübarizə aparırız. Bunu hər zaman xatırlamaq, hər zaman bilməlisiniz. Və siz Azərbaycan gəncləri, mən bu hadisələri, mən Xocalı faciəsini, başqa deyil, Ağdam faciəsini, yəni Ağdaman faciəsini boş-boşa sizə nümayiş etdirmir uşaqlar. Mən sizə bunu nümayiş etdirirəm ki, hər zaman xatirənizdə qalsın, hər zaman bunu xatırlayasın uşaqlar. Heç o bunu unutmayasın. Baxsın uşaqlar, Azərbaycanda görəsiniz, biraz sizə aydın olsun. Bir də bunları tanıyasınız, unutmayasın, hadisənizə həqiqət etməlisiniz uşaqlar. Hər zaman, baxsın, olsun burada Azərbaycan konuşmuşlar. Uşaqlar, baxın, bir daha gəncək terörlər, canlı klasiyayı göstərmək istəyirəm. Bu şəkillər vasitəsilə baxın. Hələ az bir şəkildə paylaşmışam, çox bir şəkil yoxdur burada. Yəni, onun canlı görənlər, baxırsınız, insan cəsədlərini görürsünüz. Necə hal edilən duramış, bu qədədə baş vermiş bir hadisəyə. Baxın şurada, tər-tərdə, dağılan evlərə baxırsınız. Necə hal yaşadığı ilə razılar. Sanki xarabızı arada çevirmişdir. İstəyir gənc olsun, istəyir qərdə olsun, istəyir tər-tər olsun. Bizim bu öndərin ən böyük arzuların bizlərin Qarabağımızın azad edilməsi məsələsidir və Qarabağın azad edilməsini kimsə nəsib etdi? Ali Başkanlarımız İlham Əliyev. İlham Əliyevin ədalətli apardığı mübarizə, onun dəmir yumruq əməliyyatı nəticəsində biz Şuşada bizim bağlarımızı bağlandıra bilirik. Yenə Xarı Bülbül öz Şuşasına, öz vətənində, öz torpağına qoruşudur. Bunu hər zaman bilməsin Şuşada. Ümumiyyətlə, bizim bu 44 günlük vətən savaşını siz onu istəyirsiniz, heç o bunu biləcəksiniz. Siz hər zaman şəhərləri uğur görəcəksiniz. Hər gün şəhərlər bizim üçün uğur olmalı. Niyə görə? Bir gün üçün. Baxın, Qarabağımızın. Qarabağımızın azadlığı. Bunu mütləqən bizə saxlamalısınız. Mən tarixəm. Yəni, bizə siz səhəmə siz Qərbi Azərbaycan məsələsinə, Ermənistan Respublikası ərazisinə toxundunuz. Mən bir daha toxunmaq istəyirəm. Bir daha sizin yanınızda salmalısınız. Yəni, bir daha unutmamağınız üçün demək istəyirəm. Azərbaycan yeganə bir dövlətdir ki, öz keçmiş tarixi torpaqları ilə həm sərhəddir. Baxın uşaqlar, Dərbənd bizim Rusiya sərhəddir, Dağıstan Respublikası ərazisindədir və bugün Rusiya Federasiyasının ərazisidir. Bizim tarixi torpaqlarımızdır, həm sərhəddimizdir. Baxırsınız, biz Rusiyana baxaq, Şimal Qərbi Azərbaycan torpaqlarına baxaq, Borçalı torpağına baxaq uşaqlar. Sadəcə bir Borçalı deyil, Borçalı tarixi Azərbaycan torpaqlarıdır, bugün Gürcüstandır, amma bizim sərhəddir. Mən həm bir səhərdə baxıram, Qərbi Azərbaycanımıza baxıram uşaqlar. Mənim bu böyük ölçəm, müzəmizəsi olan mənim dərələyəsim, mənim rəvanım Azərbaycanın tarixi torpaqlarıdır. Ümumiyyəsə Ermənistan Respublikası ərazisidir. Biz kiminlə müharibə aparırıq? Bizim torpaqlarımızda yaşayan ermənilərlə mübarizə aparırıq. Yoxsa bizim ırklarımız bu Türkiyə Cümhuriyyətinin ərazisidir, qardaş bir ölkədir. Bizə arxa dayaq olan bir ölkədir Türkiyə Cümhuriyyəti. Orada yaşayan soydaşlarımız var, orada yaşayanlar Azərbaycan türkləridir. Türkiyədə deyil, Azərbaycanlılar da. Bu da bizim tarixi torpaqlarımızdır. Və bütün Cənubi Azərbaycana baxanda, İnci İran İçbaz ərazisi, tarixi Azərbaycan torpaqlarıdır. 1828-ci ilə Türkmənçər sülh müqaviləsi ilə bütün Cənubi Azərbaycan torpaqları İrana verildi. Və bizim Ərdəbilimiz, bizim Zəncanımız, bizim Qoyumuz, Bakumuz, Urmiyamız, Təbrizimiz, Marağamız, İsfahanımız İrana verildi. Və bu razılaşma Azərbaycanı ikiyə parçalayan Rusiya, Çar Rusiyası və İran arasında olmuş bir hadisə idi. O gün, bugün biz Şimali Azərbaycan və Cənubi Azərbaycan biz bu partiləri bugün də istifadə edirik. Amma burada yaşayan soydaşlarımız Azərbaycan türkləridir. Bunu heç zaman unutmamalısınız. Söz yox, az olar. Çünki biz eyni kökdə başa düşürsünüz, eyni dili danışırız. Ona görə bizim soydaşlarımız, bizim qardaşlarımız da, bizim bacılarımız da bunu heç bir zaman unutmamalısınız uşaqlar. Azərbaycanın bu tarixi torpaqlarını demək məqsədim nədir? Tarixi torpaqlarını demək məqsədimdir ki, bir Azərbaycan yancı olaraq öz soy kökünüzə bağlı olasınız, öz soy kökünüzü biləsiniz, bunu heç vaxt unutmayasınız. Hər zaman Ermənistan Respublikası münasibətlərimiz nə zamansa nizama salınacaq, düzələcək, doğrusu münasibətləri qurulaşaq. Amma yenə də deyirəm ki, bunlar unudulan bir şeylər deyil. Bunlar heç unudula bilməz. Çünki biz ermənilərə qarşı heç bir şey etməmişik. Biz onlara qarşı vəhşilik etməmişik. Əksinə, onlar bizə qarşı vəhşiliyə gəlirlər. Və bizim 44 günlük vətən savaşımız, vətən müharibəmiz, ədalətli bir müharibə idi.
Biz burada hiç böyle kalırsız diye yetmedik. Biz torpağımız buradayız. Torpağımız burada can verir. Günümüzde değil geçiyor. Biz can vermeye hazırız. Buna kadirik. Can vermeye de kadirik. Vatanımız azal olasın. Təxribatçıları Qarabağ istiqamətində, Tobus istiqamətində təxribatlar törətmişdilər. Bu təxribatın nəticəsində Azərbaycanın 3 oğlu şəhid olmuşdur. 3 oğlu şəhid Vüqar, Sadiqov, Xəyan Daşdəmirov, Rəşad Məmirov. 14 iyulda isə Polad Həşimov, İlqar Mirzəyev, İlqar Zeynalov, Yaşar Babayev, Elçin Mustafazadə kimi oğullarını şəhid olmuşdur. Yani, bu rehberlerde canlı yayın bilirsiniz.
Hər biriniz fərdə olaraq başlayalım. Veya gruplarla işlədiniz. Ama siz fərdə olaraq bu haqqda qalırsınız. Bu vətən mədəsində bizim yollarımızın azad etmişik. Bu haqqda eləcə də İkinci Qarabağ müharibəsində bizim xalqımızın başına gətirilən müsibətlər haqqında nələr deyirsiniz? Türkiyə dərsində. Yəni bütün bu dərsi rahat edəcək şeyləri fərdi olaraq. Yəni sizə mən birbaşa bir sual ünvanlamıram. Sizə fərdi ümumi olaraq bu məsələləri aydınlaşdırmağınızı istəyirəm. Benim təyinimdə siz bu mövzunu tam olaraq mənim sevirdiniz. Niyə yadınızı da saxladınız? Daim yadınızı saxlaya biləcəksiniz mi? Bu səni burada mı qalır? Buna görə də sizin əlavə həmin rəhbərlər vasitəsilə həmin o bildiklərinizi vərəqlərə həkk etməyinizi istəyirəm. Buyurun.